Yenə də burada özbaşınalıq, korrupsiya, vətəndaşlara qarşı bir mənalı şəkildə bicanəlik. Hacıqabul rayon sakini Quliyev Elşən rayon xəstəxanasının fəaliyyətindən, daha doğrusu fəaliyyətsizliyindən şikayətçidir. Rayon sakinlərinin çoxsaylı şikayətlərindən sonra xəstəxananın baş həkimi dəyişdirilsə də, rayon sakini yenə də və daha çox sayda problemlərlə üz-üzə qaldıqlarını bildirir. Quliyev Elşən Hacıqabul rayon sakini. Bu günləri Hacıqabul rayon xəstəxanasına gəldik. Əmoğlu əvəzi müayinə üçün bir dənə həkim tapamadık. Bir saat burada danışandan sonra, bəzi şikayətlər eləyəndən sonra axırı ki, gəldilər, bir dənə kağız verdilər ki, Hacıqabul rayonunda xəstəxanada həkim yoxdur, yəni bunu baxacaq həkim yoxdur, gedin Şirvan şəhərinə. Biz dəfələrlə bu haqda demişik, danışmışıq, Hacıqabuldakı səhiyyənin problemləri haqqında internetdə, yəni özəl televiziyalarda da müsahibələr vermişik, yenə də düzəlmir, baş həkimi çıxartdılar. Ona baxmayaraq heç bir dəyişiklik yoxdur. Yenə də burada özbaşınalıq, korrupsiya, vətəndaşlara qarşı bir mənalı şəkildə bicanəlik. Yəni, elə davranırlar ki, elə bir Hacıqabul cəmaatı başqa bir millətdəndir. 80 minlik əhalisi olan, 168 min kvadrat kilometr ərazisi olan Hacıqabulda səhiyyə yoxdur da, yəni gördüyünüz kimi. Xəstəxana bu gündədir. Nəyə görə getmişdiniz? Hansı həkim yanına getmişdiniz? Aparat üçün? Uşaq 3-4 ay əvvəl əməliyyat olmuşdu. Yəni indi bəzi narahatçılıqları var, müayinəyə ehtiyac var idi. Həm UZI, rengin və cərrah müayinəsinə. Burada da adəti üzrə həkim olmadığına görə bizə icbari tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanunu var, Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş. Yəni onun əsasında müraciət elədik. Müraciətimizə baxıldı, icbari tibbi sığorta ilə xəstəxanaya ambulator müayinəyə qəbul olundu, ancaq həkim yoxdur da yəni. Bu da Hacıqabulun günü, dəyərli Hacıqabullar. Bu biz yəni çəkirük, sizi üçün eləyirik. Sabahları hamımızın ailəsində, evində bu düzəlməlidir. Biz adiyyəti üzrə Səhiyyə Nazirliyindən, icbari tibbi sığortadan və təbibdən Hacıqabul rayon mərkəzi xəstəxanasına, yəni əl gəzdirmələrin burada görülən işlərlə tanış olmaların və cəmaata düzgün xidmət eləmələrini tələb edirik. Təşəkkürlər. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.